Murad uşaqlıqdan vətənə sevgi, bayrağa sevgi, Azərbaycanın atributuna olan sevgisini göstərib. Bunu xüsusilə biz ona tərbiyə verməmişdik. O, onun özünün içindən gəlir. 4 yaşından harada bayraq görürdü, hamba özünü görürdü. Şimdi maraqlanırdı, bu kimdir, soruşurdu. Böyük simpatiyası var da canan prezident. Когда я хотел встретиться с президентом, мне было 5 лет. Был день выбора, и я спросила маму, что значит этот день выбора. Мама мне сказала, что Ильхам Алиев будет гулять по городу или даже будет ходить по домам. Я включил телевизор и увидел, что Ильхам Алиев разговаривает с людьми. Сорушту, ки бэс президент сечиленнен сора, ола билер о бизе гэлсин гонах. Dedim ki, ola bilsin ki, o çıxacaq gəzintiyə şəhərə, ola bilsin, bizə də gəlsin. Mən düşünmədim ki, uşaq o qədər ciddi mənim sözlərimi qəbul edəcək və ürəyinə salacaq. Artıq axşam televizoru yandıranda və cənab İlham Əliyevi görəndə televizorda soruşdu ki, mama, prezident seçildi də? Dedim, bəli, seçildi. Dedi, bəs niyə bizə gəlmədi? O mövzuda bu başladı ağlamağa ki, sən mənə dedin ki, bizə gələcək və o gəlmədi. Mən o qədər təəccübləndim onun reaksiyasına. Çindən o qədər emosiyalar gəlir. Ona görə o emosiyaları mən dözmədim, başladım çəkməyə. Çox maraqlı oldu. Birinci, yəni bütün saytlar yazırdı uşaq barədə. İki həftədən sonra yəni yoldaşıma zəng elədilər, dəvət elədilər Formula 1 yarışına. Biz ora daxil olandan sonra elə bir həyəcan hamısı getdi. Çünki o qədər səmimi, o qədər isti bu görüş keçdi. Sanki biz onların ən yaxın, ən doğma adamlarıydıq. Я радостно побежал его обнимать. Я почувствовала радость, что я встречаю настоящего президента. Думала, что буду настоящей звездой. Это была моя заветная мечта. Şəkil çəkmişdi cənab prezident üçün hədiyyə kimi şəkildə. Özü ilə prezident əl-ələ tutub gedirlər, elə bir yanında da bayraq. Ona hədiyyə verdi cənab prezidentə. Sonra ikinci dəfə də görüşdü onunla. O uca oldu, nə vaxt oldu? Final Avropa çempionu. Prezidentimiz Mehriban xanımla gələndə o onu gördü və qaçdı yuxarı. Cənab prezident onu gördü, bunlar görüşdülər. Hətta dedi ki, bir ildir uca görmürəm səni. Ad günün mübarək, mənim prezidentim. Ad günün mübarək. Cumpleaños feliz, happy birthday, dear Ilham Aliyev. С днём рождения вас. Sovetski məskan olaraq çox gözəl yer olub. Amma Sovetskinin bir problemi nə olub? Düzdür, düz şəhərin mərkəzindədir. Çıxırsan şəhər əyağın altında görsənir. Amma nə problemi var? Hamısı balaca-balaca baxmalar idi. Yaşamaq üçün demək olar ki, heç nə idi. Orada yaşamaq namümkün məsələ idi. Məcburiyyət dərəcəsində evsizsən, yaşayırsan. Uşaq durur bir həyətdə oynamağa, qorxa-qorxa dayanırsan ki, Allah uşaq qapını açıb bayra çıxacaq, bu deyil maşın vuracaq. Şəxsən mənimki uşaqlarım orada
biri 21, biri 19 yaşındadır. Onlar heç vaxt həyat nə olan şeydi bilmədilər. Uşağın nəfəs almağa yeri yox, pəncərə hara qoyasan. Olacaq fortuşkadır, ondan nə olacaq? Prezidentdən daha bir inqilabi fərman, bəzi çox mənzili binaların istismarına icazə verilməsinin sadələşdirilməsinə əlaqəli ölkə başçısının imzaladığı fərman paytaxtda və iri şəhərlərdə qeydiyyata alınmamış və istismara qəbul edilməyən mənzillərin qeydiyyat problemini həll edəcək. Bundan da çox mənzili binalarda yaşayan, lakin uzun illərdir mənzillərini sənədləşdirə bilməyən sakinlər öz əmlaklarının sahibinə çevrilə biləcək. Evin hansı bir küncünü dururdun, bağlayırdın, obri küncündən sıçan, sıçovlu çıxırdı. Dəhşət dərəcədə idi. Yəni, hərdən adam əsəbləşirdi ki, bu nə şəraitdir, mən yaşayıram. Evlərin bir qəribə tikilişi var idi. Evlərin tən yarısı torpaq altında idi. Tən yarısı bir, elə bil ki, bir balaca aynəbətlik asfaltın üstündə idi, yol qırağında idi. Allah eləməyəydi, yağış yağıydı. O birinci mərtəbədə qalan adamın bütün su evinin içində idi. Sizcə orada yaşamaq olar? Rahatçılıq istəyirdik. Orada rahatçılıq adlı şey yox idi. Mən burada düz 25 il yaşamışam. Düz 25 il. İndi o balaca, üç otaq, şəraitsiz, çox şəraitsiz evlər idi. Amma indi çox sevinirəm. Prezident məsələni qaldırdı 5 il. Bundan qabaq gəldilər bizə, siyahıya alındı, ölçdülər, biçdilər, hesabladılar, pul məbləğ verildi bizə. Bizə vaxt da verdilər, biz Maşlağa kəndinə köçdük. Maşallah, biz orada qalırdıq 46 kvadratda. 460 kvadratlıq ev almışam, həddindən artıq razıyam. İstədiyim kimi həyətim, bacam. Mən əvvəla prezidentə minnətdaram çox şükür, neçün ki, o həqiqətən də maraqlanır. Bu insanın insanlara qarşı sevgisi var. ...98-ci il iyul ayının ikisində hərbi xidmətə çağırıldım. Hər bir Azərbaycan oldu ki, mən də getdim vətənə borcu verməyə. İdmançı idim, seçilirdim öz yaşlarımdan. Məni belə qanrı ensali hərbisən, kəşfiyyat taburuna seçdilər. 99-cu il fevral ayının 4-ündə isə Füzuli rayonu Aşağı Abdurrahmanı kəndi istiqamətində döyüş tapşırığını yerinə yetirən zaman düşmən snayperinin gülləsinə tuş gəldim. Güllə sol gicgahımdan daxil olub, sağ gicgahımdan çıxdı. 5 gün koma vəziyyətində qaldım. Həkimlər valideynlərimə dedilər ki, idmançı da onu ürəyə döyünür. Hazırlaşın, 3-4 günə öləcək, yəni qalmayacaq. Valideynlərin vəziyyətini təsəvvürünü Allah heç bir valideynə göstərməsin. 5 gün sonra anamın səsindən komadan ayıldım. Anamı görə bilmədim. Yaralanma nəticəsində mən görmə qabiliyyətimi tamam itirdim və evimizə 1-ci qrup Qarabağ müharibəsi 50 kimi döndüm. 19 yaşım tamam olmamışdı birdən-birə bu vəziyyətə düşmək. Çətin ilik günlər dostlarım, qardaşlarım, ailəm yanımda oldu, məni dəstəklədi. 2002-ci ildə o vaxt ki, İdman Nazirimiz Əbülfəzqar Əvvəmin müraciət elədim, köhnə idmançı kimi malcəmlə bağlı. O da o vaxt ki, Olimpiya Komitəsinin prezidenti, cənab prezidentimiz idmançıların yaxın dostu olan İlham Əliyev cənabına mən haqda məruzə elədi. Məni
gönderdiler. Moskva'da böyle bir göz klinikası var. Orada beni tam muayeneden kesenden sonra orada da hekimler bir ürək açan bir şey demediler. Qayıtdıqda 2002 il noyabr ayının 1-dən mən başladım yeniden məşqlərə. Lakin bu dəfə paralimpiya hərəkətində. Və bugünkü gündə nəticələr Afina, Pekin, paralimpiya oyunlarından qızıl medalına vətənə döndüm, Londondan birinci medalına, Rio'da 5-ci oldum və hal-hazırda Tokyo inşallah hazırlıq gedir. Çalışacaq orada da Azərbaycan layiqincə təmsilliyi. Onunla əlavə 7 dəfə Avropa çempionu olmuşam, 2 dəfə dünya çempionu və bunların müqavilində ölkəmiz, yəni dövlət başçımız, bizim yaxın idmançıların dostu Cənab Prezident İlham Əliyev mənə 2008-də 2-ci dəfə Paralimpiya çempionunda şöhrət ordenindən təltif elədi. 2012-də Londondan sonra mənə tərəqqi medalı verdilər. Are we going to see it now? Starting to set it up and he scores. Wazari scored there. The first big technique that he done. İlham Zəkiyev. Çempion olanda cənab prezident medalı boynuma asanda mən onu dəvət elədim fəxri kürsüyə. Fəxri kürsüsünə mən dedim ki, cənab Ali Başkomandan əsgər Zəkiyev verdiyiniz döyüş tapşırığını yerinə yetirdi. Qızıl medalı kazandım. O da mən qucaqladı, təbrik elədi ki, İlham, Azərbaycan səninlə fəxr edir. Çox qürur verici bir anlar idi. Qayıb keş, səmimi bir insandı. Hətta Rio Paralimpiya oynandı mən. Səhətimdə böyük problemlər oldu mən orada. Yəni, Rio Paralimpiya oyunlarında olanda mən Azərbaycan tarixində belə bir şey olmamışdı. Uduzan idmançını cənab prezident təltif eləsin. Mənlə Rio'da idim, mənə zəng edib təbrik elədilər ki, cənab prezident səni prezident fəxri diplomu ilə təltif elədi. Oradan da idmançılara olan diqqət, qayğı, bilavasitə və qaydanda qəbulda mən ona minnətdarlığı bildirəndə dedim ki, mənim səhətimdə problem var, hamısından xəbərimiz var. Yəni, hər dəfə onunla görüşəndə o yeni stimul verir bizə, yeni qələbələrə sövq edir və biz işimizdən fəxr edir. Mənim vətənə qulluğum hərbidə yarımçıq qalsa da bugün mən vətənə qulluğu idman arasında tatamidə davam edirəm və fəxr edirəm öz işimlə hər dəfə azaldan bayrağı qalxanda, himni səsləndə cənab prezidentə yaxından izləyir bizim qələbələrimizi və sevinir hər dəfə biz qalib. Ailədə 9 nəfərik. Şamaxı rayonunda yaşayırıq. Ta qədimdən həmişə zəlzələ olan rayondur. Fevral ayının 5-də möhkəm zəlzələ oldu. Elə uzanmışım yerə, gecə gözüm bir aləmdə, gözüm altımda bərdi. Dəmir ikisi üçün oynayır, ona da təbir edər öyündə Allah. Gəldim işdən, gördüm ki, evimiz uçub da, hər yan bərbat haldadır. Qab, qaşı, yorğan, döşək, hamısı yerlə yeksandır. Xəbər veriblər, adam vardı onların da. Deyir, pəs, bu yaşda qoca arvadı gedər zəlzələdə, pəs, öylər də uçub qalır o küçədə. Zəlzələnin səhəri günü. Gözləmədiyim salda bizə gəldi və bizim vəziyyətimizi gördü. Yenidən tikəcəyik, müvafiq göstəriş verilmişdi. Fövqəladə Hallar Nazirliyi bilənlərin
Çok sağ olun. Çok kömək eləyirlər. Bütün deməli xahişlər, sifarişlər nəzərə alınır. Evlərə baxışlar keçirilir. Haradakı bərpa etmək mümkündür, bərpa ediləcək. Haradakı mümkün deyil, yeni ev tikiləcək. İlahım da mən harada görmüşəm, televizyonda gəldi, gördüm, mən durdum ki, durum görüşüm. Gəldim, durdum. Canım, sağ ol, sağ ol, sağ ol, sağ ol. Tez özünü tatlı, annem birini sağla, birini sormak diye, ana durma, durma. Kayıtlı benden sorabdı da, dedi ana, ülke deberdi ha. Üstü dağıldı, ne kadar? Dedim kızım, bu yaşta ne kadar? Ölenin ne kadar? Allah'ın işidi o. Ben dedim ki, Allah'a inanan ki, ilham gelecek. Öyle verecek, her şeyi de verecek. Dedi de, eyledi de, yoldaşının geldi de, yerini yetirdi, 8 vata. Dedi, verdi, kaldı için. Her biri ihtiyat, her biri şey de verdi. Sağ olsun, var olsun. Ne kadar görürsen hayırlı değil. Ne nesne görürsen. Ben görmüşüm Allah'ım. Kurban olun gelen ağlarım. Əvvəlki evimiz çox köhnə ev idi, yəni heç bir şəraiti yox idi. Yeni evimiz şükür Allaha gözəldir, yaraşıqlıdır. Sahibkarlıq sahəsində aparılan yoxlamalar dayandırılıb. Lisensiyaların sayı minimuma indirilərək bu sənədin verilməsi asan xidmət mərkəzlərinə həvalə edilib. Prezident İlham Əliyevin təşəbbüsü ilə qəbul edilən qanunvericiliyə haqqında əsasən... Evin açılışı oldu, girdi evə və sevincimin həddi hüdudu yox idi. Elə bilirdim ki, başqasının evinə getmişəm. İnanmadım ki, belə bir gözəl evimiz olar. Çox mənim uzun eləmdir. Bir aya bu bina tikildi. Hə, sağ ol. Birisilər də tikiləcək. Həm burada, həm Aksu'da, İsmailı'da bütün binalar yenidən tikiləcək. Hansılar ki, qəzalıdır, uçubdur. Dünən Aksu'daydım, orada da görüşürdüm vətəndaşlarla. Yenə də qadın, gələn ayaqlar var, gələn ayaqlar var, canım qurban. Onlara da dedim ki, o bütün evlər tikiləcək. İndi yaxı tutulub. Qəzalı evlərin hamısı tikiləcək dövlət tərəfindən. Qədə oyalım, aynam. Hər bir rahatlıq olan evlə prezidentimiz bizi təmin elədi. Möcüzə idi da. Allahın möcüzəsi idi, sevindim. İlham babanı tösər. Ay, sağ ol. Alqışdan, alqışdan. Malades. Səhlənib dayanır, gəh daş üstə dincin alır qocalar, gəh əlini saqqalına aparıb, dərin-dərin fikrə dalır qocalar. Ağrıyanda özü doyur özündən, qəm ələnir, yaş süzülür gözündən. Uşaq kimi uşağın da sözündən, tez tutulub, tez daralır qocalar. Birinci dəfə Qəbəliyə gəlməsi 2005-ci ildə olub. Gələn kimi də səmimi qəflə, ürəklə, hər bir asaqqalla görüşür, hal-əhvalı tutur, necəsiz, necə yaşayırsınız, necə dolanırsınız. 2005-ci ildə də mən Asaqqallar Şurasının sədri kimi Ulu Öndərin abidəsi önündə prezidentin qarşısında çıxış eləmişəm. 2007-ci ildə rayonumuza rəsmi səfərə gəlmişdi. Bilmirdik ki, prezident gələcək. Qonaqlar gələcək, ya da belə özümüzə yığışıb, oturub, Zərifə Əliyevanın parkında orada nərd oynayırdıq, domino oynayırdıq. Ay, salamünəkin, vaxtınız xeyr olsun. Aqsaqqallar, necəsiniz? O gəldi, gördü ki, aqsaqqallar toplaşıb, domino oynayırlar, nərd oynayırlar. Dedi, kim yaxşı bilir nərdi? Kənardan Yusuf Ziyəddin dayı dedi ki, ağsaqqalımız yaxşı bilir. Onda başladım məndən oturub oynamağa nərdə. Mən el oldu ki, Mars oldum.
Mən dedim, cənab prezident, mən marş. Deyəndə dedi, yox, marş yox, bir-bir. Prezidentlə nərdə oynamaq hələ belə deyil ki, risk keçirdim, biraz narahat oldum. Ona görə də uduzdum da mən. O, hərlə mələ qismət olmur axı. O, bizə necə deyərlər, Allah-Tala tərəfindən verilmiş bir qismət idi ki, mənə də qismət oldu, mən ondan üz-üzə oturub nərdə oynadım. Bu, böyük fərəhdir bizim üçün. Çox açıq qəbli, çox açıq sifətli, gözəl bir insan kimi mənim gözümdə o göründü və mən hiss elədim ki, prezident ağsaqqalları çox sevir. O həmişə deyir ki, ağsaqqallar yatırdar düşən qalmaqalları, dedisiz, qodsuz ötürərlər xeyri şəri. Və bu sözlər həmişə onun dilindədir. Öz məşğulluğunu qur və bizneslə başla. Prezident İlham Əliyevin 2016-cı il 7 aprel tarixli əhalinin özünə məşğulluğunun təmin olunması sayəsində əlavə tədbirlər haqqında sərəncamlı olur. Allah Teala ona uzun ömür versin. Sağ olsun, var olsun, Allah pənahında olsun. Razıyıq ki, siz bizə şəhid ailələrinə həmişə qayğı göstərmişsiniz. Sağ olasınız, var olun. Allah sizə, Allah sizə ömür versin. Sağ olun. Mənim dərdimə şərik idi ki, durdu ayağa. Onda böyük qürur hiss elədim mən. Valla, ki prezidentimiz şəhid atasına belə qayğı göstərir. Thank you.
Çok güzel insandır o. Valla. Çok güzel insandı. Şehit ailelerine, ata analarına o çok güzel kaygı gösterir. Allah ona can sağlığı versin. Ailemizin ilk evladıdır. Nevelerden de ilk nevedir. Anadan olanda bilmirdim ki 10 milyon uşağın anası ben olacağım. Bizim uşaq olacak 10 milyoncu. 10 milyoncu sakin olduğuna göre Mehriban xanımın adını koymuşum. Mehriban hal-hazırda 8 aylıqdır. Mənə baş həkim gəldi, məlumat verdi ki, bəs 10 milyoncu körpənin anası sizsiz. Yoldaşım da həm sevindi, həm təəccübləndi. Mərkəzin direktoru xəbər elədi ki, cənab prezidentimizlə və onun xanımı ilə görüşünüz olacaq. Penaltısında sizin həyatınızda çox əlamətlər, hadisə baş vermişdir. Eyni zamanda ölkəmizin həyatında. Sizin körpəniz ölkəmizin 10 milyoncu sakinidir. Sizi təbrik edirəm. Çox sağ olun. Sağlam böyüsün, sizi sevindirsin. Çox sağ olun. Xalqımızı sevindirsin. Bu tarixi hadisədir. Azərbaycan xalqını təbrik edirəm bu gözəl hadisə münasibəti ilə. Çox sevindik ki, ölkə başçısı ilə görüşümüz oldu. Bu, bizə iki qat sevinci yaşatdı. Həm övladımızın dünyaya gəlişi, həm ölkəmizin başçısı ilə görüş olmağı. Cənab prezidentlə görüşdə Mehribana bir çox hədiyələr verildi. Çox sağ olsun. Cənab prezidentlə hədiyə almaq çox gözəl duyulub. Allah qorusun. Çox sağ olun. Mehriban böyüyəndə də bu görüş haqqında Mehribana ətraflı məlumat verəcəyik, verilən hədiyələri göstərəcəyik, müəyyən kadrlar var, doğulan zaman olan kadrları, sonradan olan çəkilişlər var. Yəni, onlar haqqında informasiyaları Mehribana verəcək bilsin, o doğulanda ilk kimlər təbrik edib, ona nələr verilib. Ali! Zəfər qalına! Qalma ana! Bir iş alıp sağ üstü attın mı? Baş! Cənab Prezident fevral ayının 14-də Beyləqan şəhərində səfəri zamanı bizim hərbi sənin açılışında iştirak etmişdir. Gözləmirdik ki, cənab prezident bizim hərbi hissəyə gəlsin, hərbi hissədə yaradılmış şəraitlə maraqlansın və ən sonda bizlə nahar yemək etsin. Yəni, bu bizim üçün gözlənilməz bir hadisə idi. Diqqət mərkəzə! Canamal 13-cü bateriyanın 30 nəfər şəxsiyyəti nahar yeməyinə gəldi. Bateriya komandiri başla Veysəlli. Azad! Azad! Cənab prezident gəldi, biz yeməkxanada nahar edən vaxtı yeməkxanaya daxil oldu, əsgərlərlə görüşdü və daha sonra biz nahar yediyimiz masada cənab prezident gəldi əyləşdi və bizlə nahar etdi.
bizim əsgər heyəti üçün böyük bir şərəf idi ki, cənab prezident yəni bizlə nahar etdi. Bizlə həm söhbət oldu, səmimi söhbət elədi. Bütün ora masada olan yeməklərdən hamısının tamına baxdı. Yəni hətta gülərək söylədi ki, həmişə yeməklər belə olur, yoxsa mən gəldim deyənə belənsə olur. Yəni bizdə təbii ki, hər gün eyni keyfiyyətdə olan yeməklərdir. Yəni həmin gündə, yəni cənab prezident gələncə heç bir dəyişiklik. ...2012-ci ildə mənim var idi 8 yaşım. Canlı yayımdan bir parça gedirdi ki, Toğrul Əsgərov, məşhur güləşçimizin məhz 2012-ci il Beynəlxalq Yay Olimpiya oyunlarında Londonda keçirilən yarışlarda finalda qalibiyyətindən danışılırdı. Xəbərlər proqramının aparıcısı içərisindən, ürəyindən gələn bir sevinç dolu hisslərlə deyir ki, məhz 2012-ci il bugün tarixində artıq Azərbaycanı idman sahəsində lider kimi hesab edə bilərik. Həmin anda bir kiçik kağız götürdüm. Vətənpərvərliyimin başladığı bir hissi. Mən nə iləsə qələm almalıydım və həmin vaxtda mən onu cənab prezidentimizə məktubla qələm aldım. Həmişə sual verirdim ki, ata, nə vaxt mən ondan görüşə bilərəm? Atam isə cavabında 700 bal yığ və yəni respublika üzrə maksimum mən yüksək nəticə göstər ixtisasın üzrə və sən asanlıqla onunla görüşə bilərsən. 2014-cü il 18 oktyabr tarixi. Bu tarix mənim beynimdə və həyat yolunda bəlkə də ilk və yeganə olacaq. Yəni, həqiqətən də bunu təsdiqləyə bilərəm ki, bu təsadüf idi. Biz qarşıya getdik və gördük ki, cənab prezident və xanımı bizə tərəf addımlayırlar. Əl elədi, çağırdı bizi və həmin görüş həmin zaman reallaşdı. Başladım həmin o sehirli əhvalatı danışmağa. Bir gün bir qız Kraliça Yelizavetiya onun ad gününə gəlməyi xahişi barədə bir məktub qələmə alır və bu məktubu ünvanına yollayır, ad günü günü gəlib çatır, hamı yığışır. Həmin gün qapı döyülür və qız açanda belə bir növ şoka düşür və təəccüb hissiylə Kraliça Yelizavetanı qarşılayır. Bayan Elizabet də onun ad gününə gəlir. Yox, yaxşı. Sən çağır bizi, biz də gələk də sənin adı. Biz də gələk, əlbəttə. Sənin ad günün nə vaxtdır? 19 Mart. Noruz bayramı ərəfəsində. Ad günümə 3 gün qalmış, artıq mənə xəbər verildi ki, cənab prezident səninlə görüşəcək və Bakıya yola düşdük cənab prezidentlə görüş üçün. Cənab prezident özü də vurğulamışdı ki, ad günümə gələ bilmir evimizə, çünki onun çoxlu işləri var. Salam. Salam, təbrik edirəm. Necəsən? Yaxşı, sağ ol. Çəkil, çəkil.
2015-ci il 19 mart tarixində artıq prezident sarayında qəbulum həyata keçdi. Həmin gün 11 yaşım, yəni bir-bir çox belə qəribə bir hal baş verir ki, həm 11 yaş, həm də prezident sarayında ad günü keçirilməyi. Bunu səni dəvət eləmişəm Bakıya, sən də gəlmişsən. Səni təbrik edirəm, xahiş edirəm mənim təbriklərimi bütün gəncə sakinlərinə çatdırasan. Sən çox gözəl oğlansan, eşitmişəm, yaxşı oxuyursan. Bəli. Mən çox şadam ki, çox gözəl gənclər, uşaqlar yetişir ki, gələcəkdə sənin kimi uşaqlar ölkəmizi idarə edəcək. Həmin zaman cənab prezident mənə hədiyə elədi. Xüsusi yadigar olan qol saatı. Bu saatı bağışlayıram. Burada da məndən. Sənə yarı gəl qalacaq, o da yazılır, ad günündə var. Mənim saatıma təxminən oxşayır, görürsən. Eyni olmasa da oxşayır. Çox böyük istər yaşadım. Bəlkə də heç bir sevinç istəri olub həyatımda, amma onun qədər güclü sevinç istəri, o qədər belə təsirli anlar yaşamamışam. Yüz minlərlə vətəndaşı sevindirən fərman. Devalvasiyalar zamanı 10 min dollara qədər krediti olanlara dəyən zərər dövlət tərəfindən ödəniləcək. Prezident İlham Əliyev fiziki şəxslərin problemli kreditlərinin həll olunması ilə bağlı fərman imzalayıb. 800 min nəfərə əhatə edəcək fərman ölkədə problemli kreditlərin həlli və əhalinin sosial rifahının yüksəldilməsi baxımından yüksək qiymətləndirilib. Vətənimizə, hökumətimizə xidmət etmək həmişə mənim arzum olub və gələcəkdə inanıram. Mağım 5 ay çəkdi. 1992-ci ildən oktyabr ayının 23-ündə bura işğal olundu. Alınmış ərazilərin hər birinə o düşmən girmişdisə o oranı darbadağın etmişdi. Yandırıb talan eləmişdi. Yəni bir torpaqdan sivay başqa bir şeylərin hamısı məhv olunmuşdu. 94-cü ildə Ulu Öndərin rəhbərliyi altında Uğurlu Horadiz əməliyyatı zamanı 20 kənd Füzuli rayonunun Horadiz şəhəri, o cümlədən Cocuq Mərzanı kəndi işğaldan azad olunmuşdu. Sonra elə biz qərar verdik ki, üst torpağımıza gəlməyə. Çətin idi yaşamaq, ağır şərait idi, qaz yox, işıq yox, su yox. Kəndin ətrafında özüm üçün bir yer düzəltdiyim, təsərrüfat qurduğum, maldarı, qoyunçuluq, arıçılıq, yəmən taxılçılıq, kəndin torpaqları boş qalmışdı. Mən onlardan istifadə elədim. Uğurlu aprel döyüşü, Lələtəpə yüksəkliyinin alınması, bu bütün millətimiz üçün qürur bir mənbəyi idi. O torpaqlar azad olunandan sonra cənab prezidentin sərəncam imzaladı ki, Cocuq Mərcanının bərpası 2016-cı ildə. Bu kənd birinci mərhələdə 50 fərdi yaşayış evi idi, 96 nəfərlik məktəb idi. Cənab prezidentin təşəbbüsü ilə Şuşadakı olan Gövhərağa məscidin bənzər olan məscid inşa olundu. Cənab prezident bu kəndə səfərdən sonra əlavə sərəncam imzaladı ki, kəndə əlavə 100 ev tikilsin, deməli kəndimiz 150-dən ibarət oldu. 14 iyunda 2017-ci ildə cənab prezidentin Cocuq Mərcanlıya gəliş oldu və biz bu evdə, bu evin qarşısında ilk dəfə cənab prezidentlə burada görüşdük bütün ailə üzvlərimizlə. Siz bu kənddə yaşayan insanlar bu kəndin tarixini yaxşı bilirsiniz. Bəli. İndi bütün Azərbaycan Cocuq Mərcanlı kəndinin tarixini bilir. Bütün dünya Cocuq Mərcanlını tanıyır. Biz burada tək yaşadığımız üçün və bu kətdə yeganə ailə olduğumuz üçün çox sağ olsun, bizə yüksək dəyər verdi, bizi yüksək qiymətləndirdi. Və sonra mənə Azərbaycanda ilk təsis olmuş əmək qəhrəmanının 0-1-ci dərəcəsini mənə verdi. Mənə
Mənim nə qədər əkdiyim torpaq vardısa, birbaşa Cənab Prezidentin tapşırığıyla o torpaqları mənim özümə verdilər. Mən o torpaqlarda hal-hazırda istifadə edirəm. Təsərrüfatla məşğul olub, hal-hazırda. Özümü ən xoşbəxt insan sayıram ki, mən o boyda bir şəxsiyyətlə qarşı-qarşıya oturdum 45 dəqiqə. Çox səmimi, çox sadə bir insandır. Cənab Prezidentin Azərbaycandan olan məcburi köçkünlərə ayrıldığı diqqət qayğı dünyada yox. Bugün gedən bu qədər qaçqın məcburi köçkünlərə quruculuq yaradılır, evlər, Dəyək Qarabağ əllərinə maşın verilir, onlar qiymətləndirilir. Buna cavab əvəz ola bilməz. Bu kənd bir şəhərdir. Baxçası, tim məntəqəsi, icra nümayəndəliyi, poçt. Kənd üçün bir hektar yarım ərazidə ən müasir gözəl park. Bu kənd üçün 15 ədəd istixana. Çocuq Mərcanlı bütün Azərbaycan xalqına bir nümunə kimi məcburi köçkünlərə göstərildi ki, hər qarış torpaq alınıb, bu Çocuq Mərcanlıda qurulan şəraitdən də üstün. Çünki dövlətimiz varlanır. Çocuq Mərcanlıdan da daha yaxşı dəyək şəhərlər, kətlər, qəsəbələr qurulacaq. Özü də bizim dövlətimizin başçısının apardığı çox gözəl siyasətdir. Salam, mənim prezidentim. Bugün sizin ad gününüzdür. Sizi təbrik etmək istəyirik. Həm paralimpiyatçılar, həm də bayrağımızı dünyanın ən möhtəşəm arenalarında dalğalandıran bütün idmançılarımız adından. Sevindiyik, qürurluyuq, minnətdarıq. Çünki dövlətimiz dar günümüzdə yanımızda oldu, bizi tək qoymadı. Hər dəfə qarşılaşanda o səmimiyyəti hiss edirik və duyuruq. Fərəhlənirik ki, bu qədər gərgin işlərin fonunda vətəndaşa diqqət və qayğı göstərirsiniz, sevincimizi və kədərimizi paylaşırsınız. Ağrılı məqamda yardım əlinizi bizə uzatdınız. Tək olmadığımızı başa düşdük. Ən sevincli günlərdə müjdəçimiz oldunuz. O xoşbəxt anları birgə yaşadıq. Cənab Ali Başkomandan, hər səfəriniz qələbəyə əminliyimizi artırdı. İnandıq ki, qələbə sevincimiz yaxın gələcəkdədir. Güvən bəxş etdiniz. Əl çatmaz arzularımızın gerçək ola biləcəyinə inandıq. Gələcəklə bağlı ümidlərimiz artdı. Elə bu inamla Lələtəpə zəfərini əldə etdik. Bu inam bizi qədim dədə-baba torpağımız Çocuq Mərcanlıya gətirib çıxardı. Və inanırıq ki, yaxın gələcəkdə də növbəti qələbə xəbərləri ilə sizi təbrik edəcək, Cənab Prezident. Deyirlər, yeryüzündə nə qədər insan varsa, bir o qədər fikir var, arzu var, dilək var. Hə, bir də deyirlər, hər ağızda bir dua var. Və çox vaxt pıçıltı ilə səslənən dualar, qəlblərdə dillənən arzular günün birində sözlərə, sətirlərə tökülüb məktublaşır. Sonra bu məktublar məmləkətin dörd bir yanından qanadlanıb, son ünvana doğru hərəkət edir. Səmaya tərəf ucalır, ucalır və ucaldıqca yüzlərlə insanın arzusunu, istəyini, ümidini, sevgisini bildirən nida kimi uçsuz göylərdə əks səda verir. Mən həmişə Azərbaycan xalqının dəstəyini hiss etmişəm. Bu dəstəyə arxalanmışam. Mənim fəaliyyətimdə Azərbaycan xalqının dəstəyi əsas rol oynayır. Mənə göstərilən dəstək məni daha da ruhlandırır, daha böyük güc verir. Həmişə çalışmışam ki, xalqa sədaqətlə, ləyaqətlə xidmət edir. Biz müstəqil ölkəyik, biz böyük xalqıq, ancaq böyük xalq bu qədər
nəticələr əldə edə bilərik. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!